Türkiyənin məşhur yavı çapqını serialında canlandırdığı Seyran Obrazi ilə diqqət çəkən Afra Saraçoğlu'nun hər bölüm üçün nə qədər qazandığı məlum oldu. Qafqaz İnfo Türkiyəki ve istinadən xəbər verir ki, hər ay cibinə sərvət qoyan məşhur aktrisanın qazancı heyrət doğurub. İddialara görə, bölüm başına 100 min TL alan Saraçoğlu hər ay 400 min TL qazanır. Qeyd edək ki, Fazilet Hanım və qızları, kardeş çocukları, kötü çocuk kimi baxımlı seriallarda rol alan Afra Saraçoğlu indi də Türkiye'nin start ve kanalının fenomen seriyalı Yalı Çakı'nın da canlandırdığı obraz ile gündemdedir.